Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Tez-tez baş verən daşqınlar və qlobal iqlim dəyişikliyinin təsirləri səbəbindən Kongo Demokratik Respublikasının KDR, paytaxtı Kinshasa'nın su altında qalmaq təhlükəsi yaranıb. Ölkə az əv xəbər verir ki, bu fikri Kongolu senator Didier Mumengi deyib. Onun sözlərinə görə, Kongo çayının daşqınları artıq 1961-ci ildə kritik həddə çatmışdı. Vəhşi urbanizasiya və iqlim balanssızlığı nəticəsində paytaxt ilk dəfə demək olar ki, tamamilə su altında qalmışdı. Sonra oxşar daşqınlar 10 ildə bir dəfə baş verməyə başladı. Ancaq 2019-cu ildən sonra interval qısalıb, növbəti fövqəladə vəziyyət 2023-cü ildə, yəni 5 ildən az müddətdə baş verdi. Daşqınların tez-tez baş verməsi təhlükəsi var və bu, Kinshasa yox olanda bizi apokaliptik vəziyyətə gətirib çıxaracaq.